Böğre ağrısı adeta sidiyin böyrəkdən ifraz olunmasının əngəli olduğu hallarda özünü göstərir. Eyni zaman bəzi iltihabi vəziyyətlərdə də böyrək ağrısı ilə biz qarşılaşırıq. Böyrək ağrısı adətən daimi bir ağrı olur. Qabırğa altı nayədən arxadan başlayır və qasığa doğru yansıma, irradiasiya edə bilər. Hərəkətlə olan ağrının intensivliyi dəyişən ağrılar isə böyrək ağrısı deyil. Bunlar əksər hallarda sinir əzələ segmentinin onurğa problemlərinin bir əlaməti kimi qəbul olunmalıdır. Böyrək ağrısı olduğu zaman yenə də mütləq şəkildə həkimə müraciət etməniz şərtdir. Həkimə müraciət etdiyiniz zaman ən azı aparılan müayinələr sidiyin ümumi analizi və ultrasəs müayinədir. Bu müayinələrin nəticəsinə görə daha dərin müayinələrin aparıb-aparılmamasına qərar verilir.